Bir, bizim üçün tarixi amil var. Azərbaycançılıq. Azərbaycançılıq. Bilirsiniz, bu ermənilər çalışırlar desinlər ki, sübut eləsin ki, ümumiyyətcə Azərbaycan milləti yoxdur. Hardansa bu köçərlər olubdur, filan olub, peşməkən olub. Amma bizim millətimizin Azərbaycanlı kimin böyük tarixi var. Böyük tarixi var. Qədim tarixi var. Bizim dilimiz Azərbaycan dilidir. Hərə bir, nətər, bu bir kötüyün, bir kökün budağıdır. Biz bu budaq kimi, bu şaxa kimi inkişaf etmişik. Özümüzün adımız var, Azərbaycan. Özümüzün dilimiz var, Azərbaycan dili. Və çox da gözəl dilimiz var. Çox zəngin dilimiz var. Çox belə ləzzətli dilimiz var. Siz bilirsiniz ki, mənim təhsilim ümumiyyətcə rus dilində gedibdir. Və mənim gənc vaxtından bütün həyatım da rus dilində olubdur. Rus dilində oxumuşam, rus dilində işləmişəm. Moskvada böyük işlərdə işləmişəm. Rus dili mənim üçün çox ana dili kimi bir dildir. Amma nə qədər o dildən mən istifadə etmiş olsam da Azərbaycan dili ilə mən o yan yana qoya bilmərəm. Mənim üçün Azərbaycan dili hər şeydən əzizdir. Millətin milliliyini saxlayan onun dilidir. Bilirsiniz?